Regional İdarəsi, Görənboy Rayon Mədəniyyət Mərkəzi, Qızılhacılı Qəsəbdə, Kazmağa Kərimov adına Diyarşünaslıq Evinin Mədəni Təşkilatçısı Gülnaz Mehdiyev. Görənboy rayonu tarixi abidələrlə zəngindir. Abidələr heç nədən yaranmır. Xalqımızın təfəkkür süzgəcindən gələn, üzərində zamanın mühürünü qazanmış abidələr qədim tariximizin qiymətli yaddaş izləridir. Onları öyrətmək, yaşatmaq və gələcək nəsilə çatdırmaq bizim vəzifə borcumuzdur. Bu abidələrdən biri də Qızılhacılı qəsəbəsində olan qəsəbə məscididir. Aldığımız məlumata görə bu qəsəbə məscidi 18-ci əsrin sonlarında, 19-cu əsrin əvvəllərində Dağıstanlı usta Məhəmməd tərəfindən inşa edilmişdir. Məscidin inşasında gildən və kərpiçdən istifadə edilmişdir. Qəsəbə məscidi haqqında Görənboy şəhər dini icmasının sədri, Görənboy rayonunun baş axundu Anar Orucov bu haqda geniş məlumat verir. İnşallah